Sabahtan paytaxta Formula 1 Azərbaycan Grand Prix'si başlayır. Yarış trasının keçəcəyi istiqamətlərdə müəyyən yollar bağlanıb, bu səbəbdən bəzi yollar iki qat yüklənib. Paytaxt sakinləri və sürücülərini işdən asanlaşdırmaq üçün hansı tədbirlər görülür? Paytaxta Formula 1 yarışlarının keçirilməsi ilə əlaqədar olaraq paytaxta bəzi yollar müvəqqəti olaraq bağlanılıb. Bu səbəbdən də sürücülər mərkəzi küçələrə üst tutmamağa çalışır. Onlar alternativ yollarla hərəkət etmək istəsələr də, alternativ yollarda vəziyyət o qədər də ürək açan deyil. Adətən neftçilər prospekt istiqamətində nəqliyyatın hərəkətində üzləşdiyimiz sıxlıq indi bu yolda müşahidə olunur. Düzdür, bura alternativ yoldur. Ancaq görünən odur ki, bu yolun özünə də alternativ lazımdır. Bu görüntülər isə bayıldandı. İnsanlar yolun bağlı olduğuna görə metroya dək xeyli məsafəni piyada qalxmalı olurlar. Qeyd olunan problemlər nəzərə alınaraq bir neçə yolun müvəqqəti olaraq müəyyən saatlarda açılması ilə bağlı qərar verilib. 27 aprel tarixində Neftçilər prospektinin Azneft dairəsindən Dəniz Vağzalına qədər olan hissəsi səhər saat 7-dən 8-ə dək və axşam saat 8-dən 10-a dək və nəhayət ki 28-29 aprel tarixlərində Azneft dairəsindən Dəniz Vağzalına qədər olan hissə axşam saat 8-dən 10-a dək bir istiqamətdə dayanma durma olmadan açıq olacaq, sürücülər istifadə edəcək. Yolların müvəqqəti bağlanmasına görə 22 marşrut xəttinin hərəkət istiqamətində dəyişikliklər edilib. Bu, xüsusilə 3 zonanı əhatə edir. Birinci zona yarış halqasının əhatə etdiyi İçəri şəhər ərazisi, ikinci zona Azadlıq meydanı və onun yaxınlığında yerləşən digər küçələr, üçüncü zona isə BMT-nin 50 illiyi küçəsini əhatə edən ərazidir. Xatırladaq ki, nəqliyyatın hərəkəti mayın ikisi səhər saat 8:00-da bərpa olunacaq. Səbinə Şükürova, Namiq Ağayev, Qadir Əliyev, İTV Xəbər.